İzləyicilərim, kanalıma hoş geldiniz. Bugün sizinle Cənub mətbəxindən turşu kebabı yemeğini pişirip bölüşeceğim. İlk əvvəl ət götürürük. Əti baxın bu cür şəkildə, balaca kvadratlar şəklində doğruyuruq. Qoyun ətindən istifadə eləmişəm və qaynamağa qoyuruq. Qoyun ətini qaynara qoyduq. İndi isə mal ətindən götürürük. Çəkirik ət çəkən maşından. Mən 1 kilo mal əti götürmüşəm. 3-4 dəstə cəfəri yenə ət çəkən maşından çəkirik. Və 1 baş soğanla 2-3 diş sarımsaq. Ət çəkən maşından çəkirik. Və 3-4 xörək qaşığı abqora götürəcəyik. Çəkilmiş cəfəridən 3-4 xörək qaşığı qədərində qazana tökürük. Çəkilmiş ətdən də və çəkilmiş soğandan da bir xörək qaşığı qədərində qazana əlavə edib qovuracağıq. Qalanlarını isə ətə, yəni çəkilmiş ətə qatacağıq. Mənim qabım balaca olduğundan yerini dəyişdim. Ətin burada rahat qarışdıracağım. Üzərinə zövqə görə duz və qara istiyot da əlavə edirəm. Yaxşıca qarışdırıram. Gördüyünüz kimi bura soğan az əlavə olunur. Əti qarışdırdıqdan sonra kiçik küftələr şəklində hazırlayırıq. Baxın bu şəkildə. Kim istəsə əlini abqoraya da bulaşdırıb, yəni küftələri hazırlaya bilər. Amma mən əlcəkdən istifadə etdiyim üçün ehtiyac bilmirəm. Sonda abquranı yeməyimizə əlavə edirik. Qazana yağı töküb dağ eləyirik və bayaq saxladığımız cəfəri və soğan qarışığını tavada qovururuq. Qazanda dağ eləyirik. Xırda badımcan götürürük. Baxın bu şəkildə doğruyuruq. Mən tuzlamışam. Suyu çıxsın. Suyu da çıxıb. Bunları tavada qızardırıq. Göyərtilər bir qədər qovruldu. Və əti ki qaynatmışdıq. Bulyonunu əlavə edirik. Qaynanmış ət əlavə edirik. Hazırladığımız kiçik küftələri əlavə edirik. Küftələri qazana yerləşdirdikdən sonra bayaq göstərdiyimiz kimi abqoradan 2 xörək qaşığı əlavə edib bir qədər qaynadırıq. Ət qaynara düşəndən sonra qızartdığımız badımcanları əlavə edəcəyik. Ət artıq qaynara düşür. Artıq kəfləri götürürük. Ət qaynara düşdükdən sonra qızartdığımız badımcanları əlavə edirik. 5-10 dəqiqəyə yeməyimiz hazırdır. Əziz izləyicilərimiz, artıq yeməyimiz hazırdır. Ətləri, küftələri tam şəkildə pişmişdir. Qoxusu çox gözəldir. Kim istəsə süfrəyə aşla da verə bilər və yaxud tək şəkildə də yiyə bilər. Afiyyətlə yiyin, nuş olsun. Kanalıma abunə olmağı unutmayın.